Ukrayna ordusu sutka ərzində Belqrad vilayəti ərazisinə 110-dan çox mərmi atıb. Bu barədə Belqrad vilayətinin qubernatoru Vyacheslav Gladkov məlumat verib. Onun sözlərinə görə hadisə nəticəsində bir nəfər ölüb, ikisi isə yaralanıb. Ondan çox yaşayış evi, 2 kommersiya obyekti, 50 avtomobil və 3 həyətyanı sahəyə ziyan dəyib. Bundan əlavə, Ukrayna ordusu Sevastopolu da raket atəşinə tutub. Bu barədə şəhər qubernatoru Mikhail Razvijayev məlumat verib. Endirilən zərbələr nəticəsində biri uşaq olmaqla 3 nəfər ölüb, 100-ə qədər yaralı var. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə Ukrayna ordusu Sevastopola ATAKMS raketləri ilə zərbələr endirib. Rusiyanın artan hücumları qarşısında Ukrayna ordusunu gücləndirmək üçün həbsxanalara müraciət etmək məcburiyyətində qalıb. Belə ki, Ukrayna ordusu öz silahlı qüvvələrinə yeni əsgərlər cəlb etmək üçün məhbusların toplanmasına başlayıb. İndiyədək bu qərara əsasən 3000-ə yaxın məhbus müraciət edib. Razılaşdırılan müddətin sonuna qədər hərbi vəzifələrini yerinə yetirmək şərti ilə məhbuslar müharibə başa çatdıqda şərti azadlığa buraxılma hüququ əldə edəcəklər. Ukrayna kifayət qədər əsgər toplamaqda çətinlik çəkir. Əhalisi Rusiya ilə müqayisədə xeyli az olan Ukrayna cəbhə xəttində ağır itkilər verir və sağ qalanların sayı getdikcə azalır. Yeni qərar daha yüzlərlə əskəri səfərbər etməyə hədəfləsə də, bu proses aylarla çəkə bilər. Bütün bunların fonunda Ukrayna prezidenti Volodimir Zelenski optimist davranmağa davam edir. O deyib ki, Ukrayna şəhərlərini və icmalarını Rusiya bombalarından qorumaq tamamilə mümkündür. Zelenskinin sözlərinə görə Ukraynaya bu bombaların daşıyıcılarını, xüsusən Rusiya hərbi təyyarələrini onların mövcud olduğu yerlərdə məhv etmək üçün lazımi qüvvə və vasitələrə ehtiyac var. Belə bir vaxtda Belarus ordusu Ukraynanın sərhəddə yerləşən hərbi hissələrdə qəfil yoxlama həyata keçirib. Ukraynalı hərbi ekspert Sergey Grabski deyib ki, məqsəd müdafiə qüvvələrinin resurslarını başqa istiqamətə yönəltməkdir. Bunlar ümumi kontrol uyğun gələn nümayişkaranə hərəkətlərdir. Yaxın vaxtlarda Belarusdan heç bir təhlükə gözlənilmir. Bu, Rusiya hərbi kontingentinin yenidən Belarusa daxil olana qədər davam edəcək.